Bir tək bu xəbərlər davam etməsini deyirik. Heç bir uşaq atılmasın, şiddətə, zorakılığa məruz qalmasın. Baxın, ev var ki, uşağa həsrət. Hər küncü bucağına sakitlik çöküyüb. Evdə var ki, uşağı künc bucaq demədən birbaşa zibil qutusuna atır. Hər dəfə eşidəndə tüklərimizin tikan-tikan durdu bu hadisə bu dəfə Sumqayıtda baş verib. Zibillikdə yeni doğulmuş qız uşağı tapılıb. Hadisə şəhərin Yaşıldərə yaşayış massivində qeydə alınıb. Belə ki, həmin ərazidə yaşayan sakinlərdən biri zibilxanaya tullantı atarkən səs eşidir və orada körpə qız uşağının olduğunu görür, polisə dərhal məlumat verir və aziyaşlı perinatal mərkəzə yerləşdirilib, uşağın müalicəsi aparılır və valideynlərinin tapılması istiqamətində də araşdırmalar davam etdirilir.